E, Ayten, Ayten İsmailzadə ilə telefon bağlantımız var. Həkim bizi xəttdə gözləyir. Salam Ayten Salam xanım, sabahınız xeyir. Xoşaləm. Bu vaksin üçün xəstəxanaya gələnlər virus üçün təhlükəli olan növbələr yaradır deyillər. Ümumiyyətlə elektron növbə sistemi, sistemi işləyirmi? Onu öyrənmək istəyirik və bu növbələr ə başqa necə tənzimləmək olar? Biz də bir neçə fikir səsləndirdik. Bunlar da tamamilə doğrudur ki, ə, bəli, əgər poliklinikaya deyirsə ki, hər hansı bir poliklinikada, bizim yanımızda bir poliklinika var, oradan Məlle, Çarlu həkimlər, hətta zər klinikanın həkimləri də bura dəvət edilir və əhali də pey mədəmədən öfrür və hər dəfə gəldəndə orada ə, kifayət qədər insan olur. A, və bu da düzdür, virusun daha da yayılmasına gətir çıxarır bilər, hə, hətta yayılmasından başqa, virus ə, keçən bir insanın eyni zamanda həm virus almaq, həm peyələnməsi, yəni ə, biraz daha təhlükəli vəziyyət yaratmış ola bilər. Mən belə görürəm ki, elektron növbə sistemi əgər bu günə kimi ə, Artık baş tutmayırsa, doğruluğu hayata geçirilə ben bundan sonra da ıı, artık geçti. Yaxşı olardı ki, yerindəcə peyvendeme aparılsın. Məsələn, ustaq ki, mən iş yerimdə oturmuşam, Hı -hı. Iı, Ən yerdəcə gəlib peyvənd olunmalıdır. Yaxud başqa bir yerlərdən, məktəbdə, məktəbdə müəllimləri peyvəndləmək lazımdırsa, gedib həmin məktəbdə yerindəcə peyvəndləmə aparılsın. Necə ki, bu əvvəllər də uşaqların peyvəndləməsində belə olurdu, məktəbdə uşaqların məktəbdə peyvəndlənməsi həyata keçirilirdi. Yaya qədər deyirlər ki, bu peyvəndləmə prosesi bitməlidir. Məndə ola məlumata qədər bu cür növbələr yaratmadan bu prosesi necə aparmaq olar? Bağdan təklif edirsiniz, peyvənd mərkəzlərinin sayının artırılması, yəni bu sizin çıxış yoludur ya yox? Hazırda ıı, çok az sayıda ıı, bizim insanlardan çok az sayıda adam ıı, peydanda olunur. Ve böyle biz eğer vizyon yayılma sürətini ötə bilməsək peyvəndləmə ilə o zaman virusun dişini görəcək peyvəndləmə də burda çox adi yəni. qalacaq. Çünki peyvəndləmə o zaman özünü doğruldar ki, əhalinin 60 faizindən çoxu, 70 faizi peyvəndlənmiş olsun və bu da qısa zamanda ərzində həyata keçsən uzun müddət ərzində yəni. yox. Çünki görürük ki, bir deməli virus mutasiya uğradıqca qısa intervallarla artıq yoluxma halları baş verə bilər. Yəni 2 ay bundan öncə xəstə olan insanlar xəstə əndini görürsüz. Yaya qədər deyəndə mən dedim ki, lat bir ayın çərçivəsində istəsələr, aprel ayını istə, əgər istəsələr, həqiqətən də peyvəndləmə işini bitirə bilərlər. Əgər peyvəndimiz varsa, çatır və həqiqətən bunu uzatmağın heç bir adı yoxdur. Bunun üçün səyyar peyvəndləmə məntəqələri qura bilərlər. Ə, i̇nsanların çox olduğu yerlərdə onlardan peyvəndləmə haqqında o şahidətnə məni belə pasport verirlər. Onu ə, istəməklə, yəni ki, bu şəxs olunub-olunub, yoxsa sistemdə adı varmı, yoxmu, əgər sistemə hmm. daxil edilir və bütün bilgiler şəxsət təsdiqəsi ilə onların həm iş yerlərində, həm toplumların olduğu yerlərdə aktiv şəkildə peyvəndlənməsini həyata keçirə bilərlər. Ayten xanım bir sualımda olacaq. Ə, əvvəl sadəcə Sinovac vaksini gətirilmişdi. Onunla peyvənd olunurdu, amma indi artıq BioNTech, Pfizer, Moderna və digər peyvəndlərin də gətirilməsi ilə bağlı məlumatlar verir. AstraZeneca-nın gətiriləcəyi ilə bağlı, yəni artıq gətirilib, hətta Heydər Əliyev limanına ə, gəldi deyə xəbər də aldıq. Ümumiyyətlə bu insanların öz seçimi olmalıdır. Məsələn mən xəstəxanaya gedib deyə bilərəm ki, mən BioNTech Pfizer istəyirəm, ya da AstraZeneca istəyirəm, ya da Sinovac istəyirəm. Bu mümkündürmü? Bölgü necə aparılır? Nəfəsəfə mən özüm peyvand olunmuşam, amma hələ ki qanımda antiçisimlərim, törətdən sonra yaranan antiçisimlərim yoxlamaq fikrimə də deyə bilmərəm, amma düşünürəm ki, hələ tezdir və biz ümumiyyətlə bu günə qədər olunan peyvəlinin effektivliyini görməyimiz üçün ə, zaman lazımdır. Bu peyvənənlər bir belli süre keçerinden sonra hastalanacak mı yoksa yok. Dərhal yok. Dərhal hastalanabilirler. Yani bu ayın içinde hem peyvan dolunda hem de hastalanabilirler. Bir neçen aydan sonra da söhbət gelir. Eğer bu efektivsizliğini göstərəsə, yəni sinovakın heç Ləni. bir mənası olmasa bir neçə ay sonra statistik mən şəxsən mən xəstələnərsə, ağrı keçirərsə, yəni söqətə təkcə xəstələnməkdən deyil, xəstəliyi keçirmədən gedir. Ə, bu zaman artıq peylə özündə oluşmamış olacaq. Nöbəti gətirilən peyləndlərin, yanaşı risk faktorlarına nəzər almaqla övlə bilər. Yəni gətirilən peyvəm canlı peyvand olacaqmı və canlı peyvand olarsa xəstəliyi çörədə bilərmi? kimləri ola bilər, bilmək. Biraz o olunmazların sərhudzana bilər. Bax belə burada bu məqamlar var. İnsanlar özü seçilməyə bilər, amma yəni effektiv özü ölüp heyvənd hansı ki indi bu ölüp heyvəndlər üçün o bax. Effektiv olmazsa canlı heyvəndə ehtiyac duyularsa, yəqin ki buna da gediləcək. Təşəkkürlər, çox sağ olun.